Salam. Real TV-də Azərbaycanın xalq rəssamı, Azərbaycan Rəssamlar İttifaqının katibi Ağali İbrahimovun profilidir. Ağali müəllim, hər vaxtınız xeyir. Çox sağ olun. Ağali müəllim, bəli. Gəlin başlayaq uşaqlıq illərindən. Uşaqlıq illəri Ağali İbrahimov hə qeyd edirsiniz ki, atanız Şuşada doğulub. Deməli, sizin də Şuşa ilə bağlı xatirələriniz var. Necə xatırlayırsınız Şuşanı? Bilirsiniz, bizim kökümüz Şuşadandır, ulu babalarım. Atam da orada anadoğulub. İşindəki bir Qarabağlı ki, mənim yaxşı səsim var idi. Və bir gün anada olan günüydü atamı, mənə oxuturdular möhkəm. Sonra səsim tutuldu. Bir neçə ay mən xəstəxanada oldum. Sonra isə atam gördü ki, mən səsimi itirmişdim. Gördü ki, həyəcan içindən. Dedi, gəl gedəm mağazaya, gəl musiqi ilə məşğul ol. Onda mən o alətləri göstərəndən sonra mən tarı seçdim. Doğrudan da tar Azərbaycan alətlərin ürəyidir. Elə oldu ki, Şuşaya biz tez-tez gedib gəlirdi. Amma bir şey demək istəyirəm ki, onda mən Asəf Zeynalının yerinə mən Əzim Əzimzadə rəssamlıq məktəbinə daxil oldum. Və mənim ilk əsərim 61-62-ci illərdə Cıdır Düzeydi. Maralısı odur ki, sonra Bakıda deməli, gənc rəssamların sərgisi olmuşdu. Sonra o sərgi də Moskvada göstərildi. Və ondan sonra əlbəttə Şuşa mənim üçün ən əziz, ən gözəl. Qalıb o əsər? Bəli, bəli, o əsər qalıb. Və o qədər mənim xoşuma gəlmişdim. Orada həm uşaqlarla, qovumlarla gəzirdi, çobanların yanında oldum. Sonra böyük bir əsər işlədim. Böyük əcimli əsər Qarabağ çobanları, o Moskva muzeyindədir. Sonra mənim elə oldu ki, institutda oxuyan vaxtı mən Qədir Rüstəmi Sona Bülbülü eşitdim. Sonra böyük bir əsər işlədim Sona Bülbüllər. Onu bizim Heydər Əliyev Türkiyədə onda əsəri bağışladı Türkiyədə. Yəni demək istəyirəm ki, doğrudan da Qarabağla, Şuşayla mənim belə çox gözəl yadımda qalan bir. Bax, qeyd edirsiniz, musiqi ilə bağlı məqamlar daha çox nəzərə çarpır. Nəyə görə Ağali İbrahimov musiqinin arxasınca tam getmədi, rəssam oldu? Bilirsiniz. Özü Qarabağdan, özünüz qeyd edirsiniz ki, səsim də var idi. Elə oldu ki, bilirsiniz, mən onda şaldan çəkmək istəyirdim. Nəsə məndə alınmırdı. Nəyə görə alınmırdı? Bax, gəlin ondan başlayaq. Bilirsiniz, yəqin, mən düşündüm ki, mən musiqi ilə məşğulam, yəqin rəssamlığa, amma həvəsim var idi, həvəsim var idi, alınmırdı məndə. Lakin bir gün elə oldu ki, mənim yatağım pəncərəyə tərəfdir belə, günlü hava idi, böyük ağac, sərçələr oxuyurdu, mən tez şalvar geyindim, qaçdım, ayaqyalım, havaya baxdım, ağaca baxdım, sonra qaydanda anam mənə deyir ki, ayıb dürüsən, Maykada gedimsən, mən də Mayka, o vaxtda ayıb sayılardı Maykada çıxma. Həmin günü inanırsınız ki, burada 132 nömrəli məktəbdə oxuyurdum. Yəni onda maşınlar yox idi, hələ buradan piyada getdim. Axşam atama dedim ki, bəs baba, mən rəssam olmaqsam. O gözəlliyi görəndən sonra, o təbiəti, o ağacı, o rəngləri görəndən sonra, belə birdən-birə fikrimi dəyişdim, baba, mən rəssam olmaqsam, sən deyir, ağlı bitirmisən. Bizim də bir qovum vardı, İlxan İbrahimov yazışı. Onu çağırdı ki, bəs bu yolunu hazır, bəs musiqini atır. O vaxt mən musiqidə oxuya-oxuya musiqi də bəstələyirdim. Onda flora oxuyurdu. Hətta bəstələriniz var. Bəli, bəli, o vaxt vardı, İslam oxuyurdu. Amma getmədiniz bəstəkar olaraq, inkişaf etdirmədiniz bu sənəti. Yox, getmədim, amma İlxan Məhdi çıxıb barədi, gözümün içində bax. Rəssamlığı da musiqi kimi atacaqdan demiyor. Doğrudan da mən çalışdım rəssamlıq məktəbində. Doğrudan da biz o vaxtı əsr sənətkar olmaq üçün biz Avropa mədəniyyətinə maraqlı olurdu. Azərbaycan rəssamlarına, miniatür olmaq maraqlı olurdu. Sonra elə oldu ki, atam mənə çağırdı, dedi ki, ağır səndən biri xaricim var. Bir də gördüm, mənə tar bağışladı. Dedim, baba, məndə qoz ağacına yaxşı tarım var, Ağdamdan bağışlamışlar mənə. Dedi, yox, bir dənə də verəm, amma musiqini atma. Həqiqətən də musiqi, fortepiano deyəndə tar da çalırdım. Arada elə oldu ki, bilirsiniz, sənətkar olmaq üçün hərdən elə məqamlar olur ki, rəssam özünə qapalır.
Ağalı müəllim, hansı əsərinizin tamamlayandan sonra ondan imtina eləmək istəmişsiniz rəssam olaraq? Çünki rəsm əsəri yaratmaq asan məsələ deyil. Yəni, bəlkə də buna illər, bəlkə də, nə bilim, daha böyük bir vaxt tələb olunur. Olubmu ki, Ağalı İbrahimov əsəri yaradıb, amma hansı səbəblərdən o əsərindən imtina eləyib? Harasa qoyub, qalıb bugünə qədər, amma onu çıxartmayıb bizə. Rəssamlar elədir ki, elə əsərlər var ki, onu göstərmirik. Məsələn, məndə bir neçə əsərlər var, göstərmirik. Mən bir şey demək istəyirəm, 15-ci, 16-cı əsrlərdə Bos kimi bir rəssam var idi. Onu üç dəfə yandırmaq istəyirdilər. Kral demiş ki, bu dəlidir. Sürrealizm, ondan sonra 400 ildən sonra sürrealizm yarandı. Ya biz El Greco-nu götürək, ya Rembrandt-ı götürək. Müəyyən əsərlər var ki, müəyyən işlər var ki, onlar üçün vaxt lazımdır. Onları göstərmək olmaz. Ya da ki, Sovet vaxtı, məsələn, Rasim Babayev idi, Mircabad idi, elə əsərlər işləyirdilər. Adı işə uyğun olmurdu, amma istəyirdilər ki, o formalar, o Abşeron rəssamları. Sizdə tamamlanmayan əsər var uzun illərdən bəri. Mən də bilirsin necədir, elə mən əsərləri doğururam. Məndə elə olur ki, məsələn, son əsərlərimdən biri soyqırım əsəri idi. 10 metrə, 4 metrə. 40 ilə yaxın mən düşünürdüm ki, o əsəri necə işləyim. Həm də bu faciələ, 20 Amara faciləsi, o Xocalı hadisələri, hamısı. Görürsən ki, elə əsər var ki, bir anda gəlir. Sənətkardan asılı olmayaraq. Çünki insan həmişə düşünür, həmişə axtarır. Bir anda gəlir, elə əsərlər var ki, bilirsən onu, amma hazır deyilsən. Hazır deyilsən. Bir də görürsən, 30 il lazım, ya 5 il lazım. Çünki mənim əsərləri işləyəndə bir il yarım əsərləri işləyirəm. Çünki ümumiyyətlə, sənət əsəri insanın daxil aləmin, ruhunun əksidir. Baxın, insanlar öz əməllərində, həyat bir andır. Lakin sənətkarların əsəri əbədi olaraq yaşayır. Ona görə mən elə düşünürəm, əsli sənətkarlar elə işləməlidirlər ki, bütün varlığı ilə işləməlidir, son əsəri işləməlidir. Ağalı müəllim, əsəri bahalı satılan rəssamlardan hesab eləmək olar sizi və ümumiyyətlə, ən bahalı əsəriniz neçəyə satılıb? Sirdə isə. İndi bu, bilirsiniz, Ərdən... Ən daha çox belə deyək, yüksək qiymətə satılan əsəriniz. Biz belə danışaqda, çünki bizdə indi demək olar ki, 2 ildə auksiyon yaranıb. Ümumiyyətlə, dünyada elə praktika var ki, auksiyon olmalıdır. Əgər auksiyon olanda, biz bilirik ki, hansı rəssam neçəyə satılır, yəni neçəyədir. Ona görə bəzi rəssamlar ki, var ki, biraz şişirdir qiymətlərdə, o qiymətlər Bakıda yoxdur. Yəni, olur, sifariş ola bilər 15-20 dərəcələr, məsələn, sifariş deyir rəssam. Amma deyim ki, Bakıda elə bir sənətki insan yoxdur, kolleksioner yoxdur ki, böyük pul versin. Çünki elə əsər var ki, elə məsəl çəkin, elə Sezanla, bir Sezanın yanına iş almağa gedəndə deyirdilər ki, yaxşı işi həməsə gizlədir. Maraqlı fikirdir. Bu fərd, bu priyondur, yoxsa ümumiyyətlə doğrudan da belədir? Priyondur. Adam da gəlirdi, baxırdı işlərə, bilir ki, ən yaxşı əsər oradadır. Çünki ən yaxşı əsər sənin həyatındır. Balan kimi baxırsan. Necə səhətlərdir ki, Allah mənim əsəri bala kimi baxırdı. Bəli, bunun məşhur ifadəsidir. Ona görə Sezana deyəndə ki, o əsərlər deyir ya, şu onlar zəifdir. Yəni, elə əsərlər var ki, onu rəssam satmır. Yəni, elə əsərlər var ki... Sizin satmadığınız əsərlər də var yəni ki? Bəli, bəli. Təkcə məndə yox. Dünya praktikasında var ki, elə əsərlər olur ki, rəssam ona ayrılır. Məsələn, Leonardo da Vinci-nin Gioconda 3 il. Lab Çinməyə də gedəndə, ya dostuna, ya bir yerə gedəndə o əsəri özünlə aparırdı. Elə əsərlər var ki, insan ayrıla bilmir. Siz auksiyon məsələsini qeyd elədiniz, Ağalı müəllim. Nəzərə tutaq ki, Azərbaycan artıq 30 ilə yaxındır ki, müstəqil dövlətdir. Və bu dövrdə biz son 2 ildə tam auksiyon da demək olmaz, amma cəhdlər var. Niyə biz auksiyon yarada bilmədik? Mən bunu çox həmkarlarınıza bu sualı vermişəm. Nə ilə bağlı oldu? Maddi imkanlarla, yoxsa ümumiyyətlə sistematik olaraq
Məsələn, sözünüz həm də ictimai xadimsiniz, Rəssamlar İttifaqının katibisiniz uzun illərdir. Niyə biz auksion qura bilmədik? Yo, bilirsiniz, elə bir uzun illər bundan qala biz belə bir şey yaratmaq istəyirdik. Nəsə düzəlmədi, olmadı. Amma bu bir neçə ildə biz auksion yaradırıq, amma zəif də elə. Zəifliyi gəlin araşdıraq. Bilirsiniz, birinci insanların həyat tərzi. Yəni, o insan alır əsərə ki, onun pulu olsun. Məsələn, biz hər il 30 ildən çoxdur ki, Novruz bayramı günü biz satış elan edirik. Hesab edin ki, rəssamın o ramkasının puluna biz 100-200 dolar iş satırıq ki, bu sənəti sevən insanlar heç olmaz bu işləri ala bilsinlər. Hətta 100-200 manat. Əlbəttə, bilirsiniz, yox, yəni hədiyyə kimi veririk də. Yəni, çünki insanların hələ imkanları yoxdur. İmkanlı insanlar başqa şeylər alırlar. Yəni bizdə o, bilirsiniz, bu böyük mədəniyyətdir. Bu əsər almaq, özdə ki, sənəd əsərini başa düşmək üçün gərək məşğul olasan, sənətin tarixini bilməlisən. Bizdə, məsələn, çoxsa xalça, miniatürlə alırlar, amma rəngkarlıqda biraz bu iş bizdə çox zəifdir. Sizin özünüzü də kolleksiyasiya çıxa biləmək olar və oturduğumuz o məkanda çoxlu əsərlər var. Ümumiyyətlə, Ağali müəllim, yəni peşəkar kolleksiyasını da rəssam kimi hesab eləmək olarmı, o da nəsə çəkə bilərmi? Yox, çəkmək çətin bir məsələdir. Amma Shakespeare'in bir sözü vardır, istək ağlın atasıdır. Hər bir insanda istedad var. Gərək insan qorxmasın. Bütün insanlar çəkə bilər, boşalıqda hamısı çəkər. Amma elə adamlar var ki, qorxmur, işləyir. Amma elə adamlar var ki, qorxur. Amma elə adamlar var ki, sənədlə, rəngkarlıq əsərlə yaşayır. Məsələn, bir məsələ çəkeyim. 107 milyona 22 il bundan qalır, bir Yapon oğluna demişdi ki, mən Van Gogh'un Günəbaxan əsərini almaq istəyirəm. Onun da 36 Günəbaxan əsəri olub. Ona baxmayaraq təkrar olub, amma rənglər başqa cür, kombinasiya başqa cür olub. 107 milyonlarda bunun oğlu bundan incir ki, sən inirsən. Sonra elə olur ki, jurnalistlər gəlir ki, sizə söz-söhbət var, nəyə görə? Deyir ki, bura bax, mənim oğlum başa düşmür. Mən o əsəri almışam. Mən o əsərə baxanda hər an Van Gogh'la ünsiyyətdə olacağım. Hər mazokla. Yəni elə koleksionerlər var ki, sənəd əsərinə vurulur. Siz bunları necə toplamışsınız bu kolleksiyaları? Məsələn, maraqlıdır. Kimlərin əsərləri var? 67-ci ildən mən bu əsərləri yığıram. Və mən hesab edirəm ki, doğrudan da... 53 il demək olar. Doğrudan da Azərbaycanda çox dəhərli rəssamlar var, çox dəhərli. Çünki bir neçə bunlara bax, Fransanın ən məşhur sənətşünası Patrick Persen Bakıda olanda, sonra Bakıda müəyyən rəssamlar əsərlərini seçmişdi və sonra bizim cənab prezident xanımın o əsəri Fransada iştirak edəmişdilər. O demişdi ki, Azərbaycan rəssamları həm də Abşeron məktəbi haqqındadır. Təkcə Azərbaycan üçün deyil, bütün dünya mədəniyyəti yeri bir istiqamətdir. Doğrudan da bizim xalqımız çox istedadlı xalqdır. Ağali müəllim, orijinal əsəri onun belə deyək də saxtasından necə ayırd eləmək olur? Bax, bunun bu xüsusi bir peşədir. Olubun belə bir təcrübəsizdə, tutaq ki, əsər təqdim olunub, amma əsər saxtadır. Amma orijinaldan da seçilmir. Əsərə baxanda o cizgilər ki var, biz bilirik ki, o cizgini rəssam əlib ya yox. Ondan başqa, orada mıx var, xost var, sonra hər rəssamın öz, necə deyirlər, dəst xətti var. Biri rastvaritin işləyir, biri laqlan işləyir. Yəni, o şeyləri biz bilir. Həm də ki, bilirsiniz, orijinala baxanda oradan enerjiya var. Amma kopya olanda hiss olunur ki, bu kopyadır. Ağali müəllim, amma mən sizin əsərlərinizdə bilmirəm, mən rəssam deyiləm, peşəkar deyiləm, təbii ki, bu sənətşünas kimidir, amma hardasa qeyri-adi bir işıq tutmuşam həmişə. Yəni ki, bu işıq fərqlənir başqa rəssamların əsərlərindən. Niyə məhz fəlsəfə? Bu izləyicini çox yükləmək demək deyilmi? Yoxsa siz öz hisslərinizə sual, cavab tapmaq istəyirsiniz? Ümumiyyətlə, mən həyata biraz başqa cürə baxıram. Bəli. Onu demək istəyirəm ki, bu həyatda biri deyir ki, mən bəstəkaram, bu inciyərdir, bu mühəndisdir, bu memardır, bu rəssamdır. Əsl sənət ki, əsl insan həyatda
her şeyi başa düşmeli, kavramalıdır, dərk eləməlidir. Məsələn, mənim üçün rəngkarlıq vasitədir. Yəni, Allah'a minnətdarlığım, həyatı necə görürəm, necə hiss edirəm. Məsələn, mən onu rənglərlə göstərirəm. Məsələn, bəstəkar onu səslə göstərir, yazıcı yazı ilə göstərir. Yəni, rəssamlıq mənim üçün bu da vasitədir. Yəni, həyata olan münasibəti, dünyaya olan baxışımı bu rənglərlə, əsərlərlə göstərir. Rəssamlar daha çox Allah'a inanan olur, yoxsa ateist? İndi deyir ki, Allah ağıl hamısı içindir. Elə insanlar var ki, yox, mən tanıdığım rəssamlar həmişə Allah'a inanan olur. Çünki biz hətta Rembrandt'ı Leonardo'dan götürsək, El Greco'ya bizim miniatür rəssamlar, onlar çivir sonra yaxınlaşırdı əsərə. Ya bizim yaşlılar Simulan'la başlayırdılar işte. Bir temizlenme. Çoksa inanandı çünkü onlar bilirler ki bu dünyanın yaradan var. Ve Ali Bey, bir sual da vereceğim. Bir evde iki ressam olması ne demekti? Bir yandan yaxşıdır niye? Bu bir de maskenin veriliş var. Aha. Orada rejissorlar, bankerler. Bir yandan yaxşıdır ki, ben eğer gece 1'de 2'de çıksam evden. Yoldaşım bilir ki, ya bulvara ya arası giderim. Tənhalıq, yani bu barədə azadlıq var. Ancaq bir məqam vardı ki, biz yani gənc vaxtı oldu. Mənim yoldaşım da rəssamdı. Kızım da rəssamlı okutarmış sonra. Aktrisalı vermiş. Daha, bəli. Ancaq bir məqam var ki, son illər biz çalışırız birbirimizin otağına girmeye işte. Yani. Maraqlıdır, niyə? Çünkü bilirsiniz niyə? Mən bir şey deyim. Bizim gelmişim əsərə baxıram. Sonra bir saatdan sonra gəlirəm ki, mən istədiyim yerləri görürəm. Şululuq olur. Məsələn, onun öz baxışı var. Özə onun öz dəsti xətti. Bir-birinizə təsiriniz yoxdur, təzyiqiniz yoxdur. Yox, heç yoxdur. Ona görə o məqamda mənim də əsərim, onun da əsər qutarandan sonra baxır. Sonda açılış edirsiniz. Ağa Əliyev, təşəkkür edirik bu maraqlı fikir mübadiləsinə görə. Və müəyyən mənada bu vaxt imkanlarından istifadə edərək Ağali İbrahimovu təqdim etməyə çalışdıq tamaşaçılarımıza. Təşəkkür edirik maraqlı söhbətə görə. Sizə minnətdarım edirəm. Çox sağ olun. Real TV-də Azərbaycanın xalq rəssamı, professor, Azərbaycan Rəssamlar İttifaqının katibi Ağali İbrahimovun profili idi. Salamat qalın.